Cavan, elə arzular, cavan, elə arzular eləmə ki, ona qovuşmayacaqsan. Xarab arzular var. Yersiz arzular. Cavan, elə arzular eləmə ki, ona qovuşmayacaqsan. Bəzi arzular da xarabdır içi. İçi xarab arzular var həyatda. Gözlük kimsə bədbəxt olsun, bu xoşbəxt olsun. Daydın, hansı yollarla. Nəsə də keçim, mövzum olsa danışaram. Arzu nə zaman yaxşıdır? Proqramla olsun, hədəflə olsun, nizamla olsun. Amma heç nə yox, arzu edir kişi. Maşallah, elə. Xoşu gəlir də arzularla yaşamaqda. Əli Sılam deyir ki, elə arzular eləmə ki, ona gəyib qovuşmayacaqsan heç vaxt. Saliki səbili mən hələk, mən qəd hələk. Cavan, sənin bir xüsusiyyətin də budur. O yolu gedirsən ki, o yolu həlak olanlar getdi. Həlak olanların yolunu gedirsən. Görürsən də bu yolu getdi, o hara düşdü. Sən də gedirsən oranı. Sən nə etməyisin? Görürsüz axı, cavanlar. Sən bir iş görürsən, bədbəxt edirsən özü. Amma səndən qabaq bu işi edib bədbəxt olanlar var. Bunu görürsən, niyə edirsən? Cavan bir xüsusiyyət. Bilmirəm necə düşünür bu. Nə fikirləşir bu? Sən hara gedirsən? Nəyə qurşanırsan? Niyə hörmət fitirirsən? Sonra başqa günahlara başlayırsan eləməyə. O qurşandığın səbəb olur ki, uğurluq edirsən. Başqa işlər görürsən. Öz izzətini ucuz yerə xərcləyirsən. Xərəzil əsqam. Bil, bala. Yəni, bil bizə deyir, xəstəliklərin nişangahındasın. Yəni, elə düşünmə ki, xəstəlik olmasın, həmişə sağlam olacaq. Yox, belə deyil. Xəstəlik də normaldır, qəbul edəm. Və rəhinətil əyyam, zəmanənin, ruzigarın, əsirin, əsirisən. Və rəmiyyətəli məsaib, müsibətlər sənə oxlanıb, bil. Bax, onun, gəlir, reallığı danışaq, hələ cəmaatı aldatmayaq, hə, yaxşı olacaq, yaxşı olacaq. Birinci, gəlir, çətinliyin, işin, işə ki, bir nəhəyə götür, çətinliyin danışın. Oturub hər şey yaxşı tərəfini danışırsınız, sonra da gələndən sonra nə baş verir? Aləm deyir bir-birinə. Nə var o reallıq? Əli Sılam nə qəşəyə danışır bizə? Bax, gəl, mən sizə aldatmayım, övladlarım. Müsibətlər nə olub? Sizə oxlanıb. Birindən qaçırsan, o birisi biraz keçib deyər sənə, bəlkə də deyməz. Amma müsibətlərlə dolu dünyada yaşayırsan. Müsibətlərlə dolu dünyada yaşayırsan. Evlilik münasibətlərində deyək ki, cavan, bu özünüzü olduğunuzu artıq göstərməyin. O olduğunu artıq niyə göstərsən ki? O bir dəfə deyirsən, xütbələrin 2 il bulan qabağı demişdim. Görürsən, kasıb soğumasın, özü kasıb kimi göstər. Yalandan gəyib oradan dostundan maşını alırsan, gəlirsən bunu yanına, misal. Özünkü kimi göstərsən, danışıranda deyir, neçə nə iş qurmuşam. O qədər işin var sənə. Bu nə qədər aldatacaqsan sən? Sən nəsə ailə qurur, yəni düşünürsən, neynirsən? Bu görmürsən kimi, bilməyəcəksən kimsən. Elə ilk vaxtdan qurdun dağıtdın aləmi. Nə var o? Hələ Sılam da belə deyir bizə. Deyir ki, bala, cavanlar, müsibətlər sizə oxlanıb. Və əbdid dünya. Dünyanın qulu olur bəzi vaxtlar, bəzi cavanlar. Və tacir-il qurur. Tacirsən, amma aldanmış tacir. Həqiqətləri satıb yalanları almışsan. Həqiqət sənin ömründür, satdın onu. Fənadan başqa bir şey almadın. Əsir-il mout. Ölümün məhkumusan, qərim-il mənaya, arzuların əsirisən, xəlif-il xumum. Qəmlərlə yoldaşsan, və qərin-il əhsan, hüzünlə sirdaşsan. Və nusbul afat. Nusb, ərəb dilində o oxu ki atırdılar nişangah olur ha. Oxu atmırlar nişangaha, ərəb dilində nusb. Nusbul afat. Deyir, sanki bir nişangahsan, oxlar sənə tərəf gəlir, müğayətun. Və səri uşşəhavat. Bu sözə baxın. Səri, kürəyi yerə deyənə deyərlər. Bir adam ki, yıxılır yerə, kürəyi yerdədir, ona deyərlər ərəbinə səriyə. Deyir, şəhvət, adətən cavanların bəhsinə aiddir də. Səri-ül şəhavat alır. Şəhvətlə, şəhvə istəklərlə vuruşur, amma o istəklər vurub bunu, çiynini yerə yıxıb onu. Hədisə baxın, deyir, mən sərə əl-həq sərəəhu. Kim haqqla vuruşsa, haqq onun çiynini vurar yerə. Haqq onun çiynini vurmalıdır yerə, bu öz yerində. Deyir, bəzi cavanlar səri o şəhavat dələ, istəklər, şəhvət. Üzür istəyirəm bu sözlərə görə.
Hələ isteklərlə yaşayır. Vurub çiğnin bunu yerə, yıxıb bunu yerə. Məhv edib bunu. Gecə gündüzü yoxdur bunun. Son sözlərim. Xəlifətul əmvat. Ölülərin canişini sən, bala. Cavanlar. Yəni, ölülər çıxdı getdi, siz gəldi öz yerinə. Siz də bir vaxt çıxıb gecəsiniz, kimlərsə gələcək yerimizə. Həqiqət sənin ömründür, satdın onu. Fənadan başqa bir şey almadın.